o Hüseyin Derya'nı niye gözlətdi? Mən fikirləşdim ki, Hüseyin artıq məni gözləməkdən yorular. Rapperin təklifi necə qarşılandı? Ancaq bu uşaq gördüm bu Hüseyin. Gördüm yox, nəinki əl çəkmədi. Belə gözlərdi. Mən daxilim çox yəni həyəcanlandım, narahat oldum ki, dedim madem ki bu istedadlı insan məni gözləyir bu qədər, ona görə də mən qırmadım ürəyini, heç peşman da deyiləm. Heç peşman olmağına da dəyməz. Çünki hal-hazırda seyr etdiyiniz bu görüntülər artıq reallaşmaqda olan layihəyə məxsusdur.